Muzeyin əsas fəaliyyət istiqaməti Muxtar Respublikanın mineral xammal bazasını səciyyələndirən süxur, mineral və filiz nümunələrinin nümayiş etdirilməsidir. Bundan başqa, geoloji kəşfiyyat işlərinin nəticələri, əldə edilən nailiyyətlərin geniş miqyasda tanıdılması və təbliğində muzeyin rolu böyükdür. Muzeyin fondunda 700 eksponat saxlanılır. Həmçinin burada Muxtar Respublikanın geologiya və faydalı qazıntılar xəritələri də nümayiş olunur. Ekspozisiya zalında müxtəlif növ eksponatlar Naxçıvan Muxtar Respublikasının geologiyasını öyrənir məsində xüsusi xidmətləri olan geoloq alim və geoloq kəşfiyyatçıların portretləri nümayiş etdirilir. Qeyd edək ki, Muxtar Respublikanın geologiyasının davamlı şəkildə araşdırmaq üçün Geoloji Tədqiqatlar Mərkəzi də fəaliyyət göstərir. Mərkəzdə Almaniyanın ən qabaqçıl firmalarının istehsalı olan müasir laboratoriya avadanlıqları quraşdırılıb. Bu avadanlıqlar qısa müddətdə su və süxur nümunələrinin dəqiq analizlərinin aparılmasına və tərkibin müəyyənləşdirilməsinə imkan verir. Sadiq Məmmədov, Songül Vəliyev, Oruç Məmmədiyarov, Xəbərlər.